Deməli, salam əziz dostlar. Qısa sizə məlumat verəcəm. Gördüyünüz kimi 5 nömrəli klinik xəstəxana, Nərmanovanda yerləşən xəstəxanaya gəlmişəm. 3 gün bundan qabaq burada bir məcburi köçkün yaşlı bir qadını xəstəxanaya gətirmişdi. İndi hal-hazırda buradadır. Bəzi məsələlər mənə çox qaranlıq qalır və 5 nömrəli klinik xəstəxanada olan şəraitlə bağlı mən göstərəcəm, bu mənim göstərmək borcumdur, bir vətəndaş kimi borcumdur, burada olan xidmətlər göstərəcəm. Siz də tanış olun, bu Səhiyyə Nazirliyində də oturan bəzi məmurlarımız görsünlər ki, Azərbaycan Respublikasının vətəndaşına necə xidmət göstərilir və necə şəraitdə. Tanış edəcəm, bax gördüyünüz burası. Gördüyünüz kimi bura əsas giriş təmiri. İndi keçə palatalara. Təbii, birinci mərtəbədə baş həkimin oturduğu yer. Bax, baxın, göstərəcəm. Burada ikinci mərtəbə. Nevrologiya şöbəsi. Bu da xəstəxana. Palatalardır. Nətər baxırlar? Yaxşı. Şəraiti, sən nə deyəsən, ey həbbət bax qızı, nə deyəsən, bax. Xəstəxananın gördüyünüz kimi 4-cü mərtəbədə sanitar qoşağı. Bax. Sonra da deyirlər ki, bayram niyə danışır? Bəs mən bunu deyirəm də. Burada necə müalicə olunur? Ay hörmətli bizim cənablar. Xəstəxananın daxilidir. Yəni 3-cü, 4-cü mərtəbələr. Baxın, bu da bunların liftidir. Birinci mərtəbənin foyeni təmir elətdiriblər yüksək səviyyədə. Yəni, fon veriblər də, fon. Bizə də deyirlər ki, kəraatimiz yoxdur. Gördüyünüz kimi 5 nömrəli klinik xəstəxanada həqiqətən də çox bərbad bir vəziyyətdədir. Palatalara da girilərsi deyil. Buna da pləkən, antisanitariya xəstəxanada baş alıb deyil. 5 nömrəli xəstəxanada. Burada gördüyünüz təmirli birinci mərtəbə, tavar növüydü. Baxın, xəstə palatalar bərbat köndə. Baxın, hörmətli. İş vaxtı olaraq baş həkim yoxdur. Gedək görə ötər həkərik. 3-cü, 4-cü mərtəbədə palatalar bərbat köndə. Xəstələr antisanitariyan içində saxlanılır. Hal-hazırda gördüyünüz kimi 5 nömrəli klinik xəstəxanada. Buradan Səhiyyə Nazirinə də müraciət edirəm, xahiş edirəm, bir özünüz də gəlin, bir öz gözünüzdən də baxın buranın vəziyyətinə. Hal-hazırda qənaətbəxş, yəni ki, bu çox, mənə çox təsir elədi. Bax, bunu mən deyirəm ki, vaxtında tədbir görsün. İndi bura vəsait nə qədər ayrılıb, niyə birinci mərtəbə olunub, palatalar olunmayıb, buna aydınlıq gətirsinlər. İnşallah, görən nə olur. Deməli, cənab nazir, hal-hazırda gördüyünüz kimi Oktay Şirəliyev, hörmətli cənab nazir, bilirəm, bəlkə də sizin buradan xəbəriniz yox. Birinci mərtəbə yüksək səviyyədə təmir olunub, bütün otaqlar. İkinci mərtəbə təmirsiz, köhnə təmirlə. Üçüncü mərtəbədə xəstə palat otaqları gəlib baxa da biləcək, antisanitariya vəziyyətində. Orada xəstələr reanimasiya otağına vaxşıb girləsi deyir. Gəlin bir baxın da, mən bunu deməkdə məqsədim odur ki, hörmətli cənab nazir, Səhiyyə Nazirliyində oturanlar,
Biz nə vaxt da kimi söyləyəcəyik, nə vaxt da kimi biz təhqir olunacaq, biz sizi müdafiə edirik axı. Bax, biz sizi müdafiə edirik, gəlin baxın, yuxarılara baba, baba o mərtəbələr, yuxarı mərtəbələrin heç biri təmirsizdir, hamısı pis vəziyyətdədir, antisanitariya, ancaq reba giriş. Sizin narahat etdi, məcburi köçkün, ictimai fəal, sizin tv.az informasiya agentliyinin təsisçisi, direktor Aciyev Bayram, dövlətçiliyi və dövlət başçısına, siyasi kursuna sədaqətli olan vətəndaş. Burada hal-hazırda məcburi köçkün yatır, pis palata vəziyyət pisdir, dərmanların bəziləri verilir, bəziləri verilmir. Hal-hazırda da vəziyyət 5 nömrəli, Nərmanov rayonunda 5 nömrəli klinik xəstəxananın durumunu göstərdim sizə. Ancaq aşağıda tavarını vid verirlər. Koridor təmirli giriş. Amma çıxın palatalara baxın, görəcəksiniz vəziyyət nə haldadır. Sağ olun, diqqətinizə görə təşəkkür edirəm. Paylaşın ki, qoy yesin ünvanına çatsın. Səhiyyə Nazirliyinin də məmurlarına da demək istəyirəm ki, sizin ananız, bacınız, sizin yaxınınız bura xəstəxanaya düşsə bir necə təsir edər sizə? Sağ olun. 055-204-97-98. Mənim qaynar qətdə olaraq. Sağ olun.